Badamlı. Adı ve dadıyla. Tabii mineral sıfır suyu. Kanalımıza hoş gelmişsiniz. Hörmətli izleyiciler, sizden xahişim videonu izlerken beğeni fikirlerinizi yazın. Önceden teşekkürümüzü bildiririk. Rusiyanın ermənipərəst mövqeyi ilə fərqlənən Regnum İnformasiya Agentliyi 4 sentyabr tarixi Dağlı Qarabağın Yeni Ümidləri adlı məqaləsində Rusiya tərəfindən Ermənistana yeni silahlar göndərildiyini təsdiq edib. Məlumatda bildirilir ki, diqqəti çəkən məqam sözü gedən agentlik iyul döyüşlərindən sonraki vəziyyəti Bakının Ermənistana yeni Rusiya silahlarının göndərilməsinə sərt və acıqlı reaksiyası kimi qiymətləndirməklə əslində iyul döyüşlərinin ardınca Rusiyanın təcavüzkar Ermənistanı silahlandırdığını təsdiq etmiş olmasıdır.